müğənni Aslan Hüseynov yol qəzasında həyatını itirib. Daxili İşlər Naziri Mətbuat Xidmətinin Kütləvi İnformasiya Vasitələrinin və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Hacıyev Asan Radio bildirib ki, hadisə Bakı-Qazax yolunun 60-cı kilometrində qeydə alınıb. Stat. Belə ki, müğənni Aslan Hüseynova məxsus BMW markalı avtomobil qəzaya düşüb. Bakı-Qazax yolunun 60-cı kilometrliyində BMW markalı minik avtomobili ilə KAMAZ markalı yük maşını toqquşub. Nəticədə avtomobilin sürücüsü Məhəmməd Vəliyev və avtomobildəki digər sərnişin Aslan Hüseynov vəfat edib. Statın sonu.